Amerika Birləşmiş Ştatları Konqresinin 60 ermənipərəst üzvü Azərbaycana sanksiyalar tətbiq etmək üçün Dövlət Departamentinə müraciət edib. Müraciətdə Birləşmiş Ştatlar rəhbərliyinə bu ilin noyabrında Bakıda keçiriləcək COP29 tədbirinə qədər Azərbaycana təzyiq göstərməyə çağırışlar edilir. Başdan sona qədər qərəzli ittihamlar, birtərəfli iddialarla dolu olan bu sənədə münasibətdə Milli Məclisin bir qrup deputatı Xarici İşlər Naziri Ceyhun Bayramova müraciət ünvanlayıb. Kongresmenlərin Dövlət Departamentinə göndərdiyi müraciətin məzmunu və pərdə arxası məqamları ilə bağlı daha ətraflı əməkdaşımız Pərvin Murazadənin hazırladığı sujetdə. Amerika Birləşmiş Ştatları Konqresinin 60 ermənipərəst kongresmeninin Dövlət Departamentinə ünvanladığı müraciətdə Azərbaycan ötən il Qarabağı dırnaqarası blokadada saxlamaqda, etnik təmizləmədə ittiham edilir. Ermənistan ərazisini işğal etməkdə və müharibə cinayətlərində günahlandırılır. Eyni zamanda müraciətin mətnində COP29 ərəfəsində bütün siyasi məhbusların, o cümlədən etnik erməni siyasi məhbusların, yəni müharibə canilərinin dərhal və qeyd-şərtsiz azad edilməsi üçün rəsmi Bakıya təzyiqlərin olunması çağırışı edilir. Göründüyü kimi müraciətin mətni tamamilə erməni maraqlarının müdafiəsinə yönəlib. Təsadüfü deyil ki, Frank Pallone, Edward Markinin simasında müraciəti imzalayan 60 kongresmen Amerika Erməniləri Milli Komitəsinin Ankanın çətiri altında özlərinə dırnaqarası karyera quran şəxslərdir və onların siyasi fəaliyyətləri də əsasən ermənilərin qondarma iddialarının dəstəklənməsinə həsr olunub. Amma məsələnin əsas tərəfi sözü gedən müraciətin əsl müəllifinin kim olmasıdır. Xatırlamaq yerinə düşər ki, bir neçə gün bundan öncə Cəbrayılda çıxışı zamanı Prezident İlham Əliyev vurğuladı ki, müraciətin müəllifi də, ünvanı da birdir. Yəni, özündə Azərbaycana qarşı təzyiqə ehtiva edən bu sənəd Amerika Dövlət Departamentində yazılıb. Yeri gəlmişkən, məsələ ilə bağlı Milli Məclisin 43 deputatı Xarici İşlər Naziri Ceyhun Bayramova məktub ünvanlayıblar. Azərbaycanla heç kim təhdid dilində danışa bilməz və biz kimsənin torpaqlarını işğal etməmişik, öz torpaqlarımızı işğaldan azad etmişik. Halbuki bu prosesin içində Birləşmiş Ştatlar aktiv rol alaraq üzərinə götürdüyü beynəlxalq öhdəliklərə əsasən Ermənistana təzyiq göstərməliydi. Amma biz nə görürük? Biz bu prosesin əksini görürük və təbii ki, belə olduğu təqdirdə Vaşinqtonla münasibətlərin bundan sonra hər hansı bir formada inkişafı mümkün deyil. Rəsmi Vaşinqton ənənəvi şəkildə erməni kartından istifadə edərək Bakıya təzyiq göstərməyə çalışır. İlk növbədə Birləşmiş Ştatlar bununla COP29-a qədər sülh sazişi layihəsində razılaşdırılmamış maddələri kənara qoymaqla sadəcə razılaşdırılan maddələr üzrə müqavilənin imzalanmasına, yəni dırnaqarası sülhə nail olmağa çalışır. Məqsəd ondan ibarətdir ki, Ermənistan Konstitusiyasından Azərbaycana qarşı ərazi iddiaları çıxarılmadan və həmin o müqavilədə yer almalı olan fundamental məqamlar öz əksini tapmadan ala yarımçıq bir sülh müqaviləsi imzalansın COP29-a qədər və bu ala yarımçıq bir sülh müqaviləsi imkan versin ki, gələcəkdə Birləşmiş Ştatlar ən müxtəlif iddialar altında Azərbaycana, bölgəyə müdaxilə etsin, özünün siyasi iddialarını ortaya qoysun. Rəsmi Vaşinqtonun bu addımı heç də bizə yad deyil. Mahiyyət etibarilə Birləşmiş Ştatların vaxtilə Azərbaycan torpaqlarının işğalı dövründə sərgilədiyi mövqe, işğala məruz qalan ölkəyə qarşı sanksiyanın tətbiqi əslində Vaşinqtonun yürütdüyü siyasətin əsl mahiyyətini ortaya qoyur. 60-a qədər kongres üzvünün yalnız biri respublikasıdır. Yəni 59 nəfəri demokratlardır, yəni müraciəti ünvanlayanlar. Yəni bu da əslində ondan xəbər verir ki, indiki Biden administrasiyası Azərbaycan qarşı mövqeyi nədən ibarətdir. Nə əcəbsə bu kongres üzvləri və hazır ki Biden administrasiyası demokratlar, ümumiyyətlə Amerika hakimiyyəti 30 ilə yaxın dövr ərzində Azərbaycan torpaqları işğal altında qalarkən öz evindən, yurdundan didərgin düşmüş insanın fundamental hüquqlarda məhrum edilməsi yadlarına düşmədi. Təbii ki, ölkəmizə qarşı təzyiq göstərmək məqsədi ilə atılan bu addımlar heç bir nəticə verməyəcək. Dövlət başçısının da vurğuladığı kimi bu bizim iradəmizə təsir edə bilməz. Amma nəticə itibarilə Biden administrasiyası öz hərəkətləri ilə ikitərəfli münasibətləri bərpası mümkün olmayan çöküşə aparır. Pərvin Muradzadə, Rahil Bəhluzadə, ATV Xəbər.